Azərbaycan Respublikası Gənclər Fondunun regionlarda gənclər təşkilatları və klubları ilə görüşləri davam edir. Ötən gün belə tədbirlərdən biri də Quba Rayon Gənclər Mərkəzinin təşkilatçılığı ilə rayonun Gənclər Mərkəzində təşkil olundu. Fəal gənclərin də iştirak etdiyi tədbirdə Azərbaycan Gənclər Fondunun işi və onların gənclərin yeni layihələrinin dəstəklənməsi baxımından rolu haqqında təqdimat nümayiş olundu. Təqdimatı aparan Azərbaycan Gənclər Fondunun gənclər təşkilatları ilə iş şöbəsinin əməkdaşı Mübariz Qədirov gənclərə hansı sahələr üzrə uğurlu layihələrin təqdim oluna biləcəyi haqqında danışıb. Bundan başqa fəaliyyətinin əsas məqsədi gənclər siyasəti ilə bağlı elm, təhsil, mədəniyyət və digər sosial sahələrə yönələn ictimai və sosial əhəmiyyətli, o cümlədən beynəlxalq səviyyədə həyata keçirilən layihə və proqramları qrant şəklində məqsədli maliyyələşdirmək olan Azərbaycan Respublikasının Gənclər Fondu 18-29 yaşlı gənclərin və gənclər təşkilatlarını 11-ci qrant müsabiqəsində iştirak etməyə dəvət edib. Bugün bizim Gənclər Fondunun məqsədi Azərbaycanın bütün regionlarını əhatə etməklə təqdimatlar keçirmək, gənclərin, gənclər təşkilatlarının fondun fəaliyyətindən yaxından iştirakını təmin etmək və eyni zamanda da deməli, individual gənclərin deməli, fondun 11-ci qram müsabiqəsində iştirakını təmin etməklə onların şəxs təşəbbüslərinin bilavasitə onların özünün əlindən belə deyək, maliyyə dəstəyi verməklə onların layihələrini həyata keçirməkdir. Gənclərə bugün səslənirik ki, fond adından fondun 11-ci qram müsabiqəsində yaxından iştirak eləsinlər və çəkinməsinlər, fond onların ideyalarını dəstəkləməsində yaxından iştirak edəcək. Mübariz Qədirov bildirib ki, fond tərəfindən mütəmadi olaraq belə tədbirlərin keçirilməsi vacibdir və bundan sonra da Respublika Gəncləri Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi yanında Gənclər Fondunun işi və onlar üçün yaratdığı imkanlar haqqında belə təqdimatların keçirilməsi ilə bilgilər alacaqlar. Hər il, beləcə hər gün yeni nəsil gənclər gəlir və onların Gənclər Fondunun fəaliyyəti haqqında, istər gənclər siyasəti haqqında məlumatlandırılması qənaətbəxşdir və fond da çalışır ki, mütəmadi olaraq bu təqdimatları həyata keçirsin və onların gənclər siyasətində, vətəndaş cəmiyyətinin deməli, inkişafında rolunun artırılmasında onların maarifləndirsin və onları bu sahəyə çağırsın. Və bütün günü, belə desək, Gənclər Fondu mütəmadi olaraq təqdimatlar həyata keçirir, gənclərin iştirakçılığını bu məsələlərdə təmin edir.